Azərbaycanın milli qəhrəmanı Bəşir Bəyləroğlu Kərimov 1976-cı il fevral ayının 2-də Füzuli rayonunun Qacar kəndində anadan olmuşdur. O 1991-ci ildə kənd orta məktəbinin 8-ci sinifini bitirərək Füzuli şəhərindəki Texniki Peşə Məktəbində təhsilini davam etdirmişdir. Erməni qəsbkarları bu illərdə Azərbaycan torpaqlarına, Qarabağa geniş planlı hücumlar edirdilər. 1993-cü ildə ermənilər Qacar kəndinə hücum etdikləri vaxt Bəşir Kərimov erməni yaraqlılarına qarşı igidliklə vuruşmuşdur. Qacar kəndi işğal olunduqdan sonra ailəsi ilə birlikdə Dilağarda kəndində məskunlaşmışdır. Bəşir Kərimov 1994-cü ildə Beyləqan rayon hərbi komissarlığı tərəfindən milli ordu sıralarına çağırılmışdır. Gəncə şəhərində en saylı hərbi hissədə qulluq etmişdir. 1995-ci il 13-17 mart hadisələri zamanı dövlətçiliyimiz uğrunda silahlı dəstənin zərərsizləşdirilməsində iştirak etmiş və bu qarşıdurma zamanı şəhid olmuşdur. Bakı şəhərinin Şəhidlər Xiyabanında dəfn edilmişdir. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Kərimov Bəşir Bəyləroğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı fəxri adı verilmişdir. Allah rəhmət eləsin.